Hər vaxtınız xeyir olsun, əziz dəyərli izləyicilərimiz. Saatlar 10 kitabımı göstərdisə, bu o deməkdir ki, mən Gülnar Səhliyarlının təqdimatında Gümrə Həyatı izləməyin vaxtıdır. Bugün biz qadın həmrəliyi ilə danışacağıq. Feminist olaraq deyil, sözsüz ki, bir Azərbaycan xanımı olaraq xanımlarımızın günümüzdə bu qədər uğur qazanması və bu qədər özgüvənli olması həqiqətən də bir Azərbaycan xanımı olaraq şəxsən məni və düşünürəm hər bir xanımımızı qürurlandırır, fələhləndirir. Və qeyd edeyim ki, güclü, müstəqil, uğurlu Azərbaycan qadınları bugün müxtəlif sahələrdə aktiv fəaliyyət göstərirlər ki, xanımlar səhiyyə, tip, hərb, o cümlədən yaradıcı sahədə uğurlu işlər görməklə yanaşı sahibkarlıq fəaliyyətlərindən kifayət qədər çox uğurlar əldə edirlər ki, bugün çox uğurlu alicənab və çox özəl 3 xanım studiyamızın qonağı olacaq ki, tıxaclardan dolayı biri studiyamıza biraz yubanır, amma ikisi studiyamızın qonağı da hal-hazırda böyük məmnuniyyətlə onları təqdim eləmək istəyirəm və qeyd edim ki, ölkə çapında gördüyü uğurlu işlərlə fərqlənən Azərbaycan Sahibkar Qadınlar İctimai Birliyinin sədri və eyni zamanda Qızıl Əllər Tədris Müəssisəsinin təsisçi rəhbəri nüfuzlu iş xanımı Zeyfira xanım Ağayeva, xoş gəlmisiniz. Hər vaxtınız xeyir olsun. Bizim daha bir qonağımız var ki, Əməkdar İnsaniyyət xadimi modelyer Fəxriyə xanım Xəlifova bir neçə dəqiqədən sonra studiyamızın qonağı olacaq dəyərli Fəxriyə xanım. Odur ki, izləmədə qalın dəyərli izləyəcəyimiz və gözəl göyçək bir xanımımız var, dəyərli adaşım, psixoloqumuz Gülnar xanım Musayeva. Xoş gəlmisiniz, hər vaxtınız xeyir olsun. İl ərzində ərsəyə gələn layihələr, eyni zamanda yerli, xarici layihələrdə iştirakımız və qurumlarda görülən müştərək işbirlikləri, qazanılan uğurlar barədə məlumat verəcəyik sizlərə ki, 2022-də biz də boş dayanmadıq, müəyyən işlər gördük və o işləri sanki bir hesabat xarakterli siz izləyicilərlə bölüşəcəyik. Hər birinizin yeni ili mübarək olsun, qarşıdan gələn yeni ili sözsüz ki. Əgər sizin də bir təbrikləriniz varsa, buyurun. Əlbəttə var, Gülnar. Elə bir şey olmaz ki, biz hər kəsi təbrik etməyək. İlk öncə hər kəs salamlayıram və qarşıdan gələn yeni il və dünya Azərbaycanlıların həmrəyli Liyi günü münasibəti ilə bütün xalqımızı təbrik edirəm. Və uğurlarımız 23-cü ildə daha çox olsun. İnanıram ki, olacaq. İnşallah. Gülnar xanım. Mən də hər birinizi salamlayıram. Zeyfirə xanımı da görməyimə şadam, sizi də. Mən də bütün qadınlara efir qarşısında oturub bizi izləyən bütün qadınları, xanımları candan salamlayıram və hər birisi səbirsizliklə gözləyirdilər, bunu bilirəm. Bugün əminəm ki, onların da sualları cavablandırılacaq. Bu arada qeyd edelim ki, proqramımız hər gün olduğu kimi canlı yayımlanır və 012-404-8473 nömrəsinə əlaqə saxlayıb qaynar xəttimizə qoşularaq siz də öz fikirlərinizi bildirə bilərsiniz. Əziz xanımlarımız deyib üzünüzü tuturuq, amma sözsüz ki, bəylərimiz də biz izləyir. Rahatlıqla siz də qoşulub suallarınızı və yaxud da sizə maraqlı olan hər hansısa bir nüans varsa ünvanlaya bilərsiniz. Əslində, mən istəyərdim ki, bir halda ki, biz ilin yekunu olaraq artıq yeni ilin gəlməsinə sayılı günlər qalıb, yəni hesabat xarakterli efirə ərsəyə gətirməyimizi planlaşdırıq sözsüz ki, keçdiyimiz bu arxada qoyduğumuz 2022-ci il Cənab Prezidentin sərəncamı ilə sözsüz ki, Şuşa ili elan edildi və bununla bağlı Şuşada çox, belə deyək də, çox böyük işlər görüldü həqiqətən də və qeyd edim ki, digər işğaldan azad olan torpaqlarımızda yenidən qurma belə deyək, işləri, abadlıq işləri həyata keçirildi ki, məhz Sahibkar Qadınlar İctimai Birliyi olaraq Şuşaya səfəriniz oldu bir neçə dəfə hətta. Orada siz özünüz başda olmaqla digər sahibkar xanımlarımız da yaxından iştirak elədilər və istəyərdim ki, bu haqda təəssüratlarınızı bölüşəsiniz. Neçə səfəriniz oldu, hansı işləriniz oldu, təəssüratlarınız necədir Şuşaya? Qayıdış zamanı. Gülnar xanım, çox böyük təəssüratlarımız var. İlk öncə Şuşaya gedən, ilk dəfə sahibkar xanımları, mən deyərdim ki, o qədər qəhərləndilər ki, yəni sevindilər. Qəhər sevgi qəhəri idi. Və orada olan yenilikləri, orada olan inkişafı, orada olan dövlətin Şuşaya olan dəstəyini gördükcə daha da fərəhləndik. Yəni, məqsəd orada sahibkar qadınların Şuşaya getməkdə məqsədi, orada olan bəzi iş əlaqələrini qurmaq, hansı sahibkarlıq sahəsində bunlarda uyğunluq varsa da o işlərlə məşğul olmaq, yəni ilk baxış, yəni araşdırmaq nöqtəyi nəzərindən getmişdilər. Amma ilk görüşdə, ilk gedişdə mən gördüm ki, nə qədər xanımlar gələcəkdə orada biznes qurmaqları, hansı sahədə isə iş qurmaqlarını planlaşdırdılar. Bir gözəl xanımımız var idi, çox gözəl, dəyərli bir xanım. O gedən kimi baxdı ki, burada yenidən qurma işi üçün hansısa bir memarlıq işləri görməlidir. Memarlıq işi nədən ibarət idi? Bilirsiniz ki, orada tarixi abidələr çoxdur
Və demək olar ki, hamısı pis gündədir, bərbat hala salıblar. O insanlar, o bizim həmi xalqın düşmənidir, həmi necə deyirlər, mədəniyyətimizə, incəsəntimizə olan bir düşməndirlər. Elə günə qoymuşdular ki, və hər kəsin, o xanımın, o nəzərdə tutduğumuz ki, xanım, o yeri götürüb, özü yerində mərpa eləmək, olduğu kimi köhnə necə əvvəl necə idi o qaydaya salmağı planlaşdırdı. Və bəzi xanımlarımız yeni bir ideyalar beyninə gəldi ki, mən bunu edə bilərəm. Yəni, o qadınların ora getməkdə, tək qadınlar dördü, bir neçə nəfər də sahibkarlar var idi, başqa kişi sahibkarları. Onlar da, yəni, gedən insanlar Şuşaya yenidən canlanması üçün, Şuşanın yenidən gözəlləşməsi üçün və eyni zamanda Şuşa ilə olduğu üçün hər birisi gözəl əhval ruhiyyə ilə və gözəl fikirlərlə döndülər. Biz bir neçə dəfə getmişik, bilirsiniz. Bəli, gördüm. Bir dəfə 45 nəfər, ikinci dəfə yenə də 2 avtobus 45-90 nəfər və bir dəfə də orada biznes forum keçirilib. Türk dilli ölkələrin biznes forumu orada da iştirak eləmişik. Və orada gələn insanlar, türk dilli ölkələrdən gələn insanlar da yeni bir biznes əlaqələri qurmağı nəzərdə tutdular. Sözsüz ki, hər birimiz bacardığımız qədər, necə deyirlər, vətənə daş olmağı çalışdıq, müəyyən qədər də bacardıq, sözsüz ki, bu keçdiyimiz 2022-ci ildə. Gülnar xanım, sizin özünüz də bu il ərzində, yəni 2022-ci ildə, hələ əvvəlki illəri demirəm, bu 2022-ci ilin digər vaxtlarında, fərqli vaxtlarında siz özünüz də mütəmadi olaraq həm dövlət üçün, dövlət tədbirlərində, həm eyni zamanda şəhid ailələrində keçirilən tədbirlərdə, birbaşa olaraq qazilərlə görüşlərdə iştirak elədiniz. Yəni, çox yaxından şəhid ailələrinin yanında oldunuz, şəhid analarının yanında oldunuz. Onlar üçün çox möhtəbər bir belə deyək, tədbirlər, məclislər həyata keçirdiniz. Hətta mənim bir nüans yadımdadır ki, görüşlərinizin birində qazimizin biri hansı ki, bir ayağını itirmişdi 44 günlük müharibə dönəmində bizim fəxrimiz. Qeyd elədi ki, mən diqqət görəndə xoşbəxt oluram. Siz bir gününüzü ona ayırdınız və ondan bütün şəhəri gəzdiniz. İstəyərdim bu haqqda təəssüratlarınızı bölüşəsiniz. Ümumiyyətcə, şəhid ailələrindən, qazilərindən, şəhid ailələrinin analarından daha çox görüşümüz olur. Bilirsiniz, onlar hər zaman nəyi vurğuluyurlar? Bu, heç vaxt mənim yadımdan çıxmır. Qeyd edirlər ki, bizim maddi yox, mənəvi dəstəyə, sevgiyə, qayğıya çox ehtiyacımız var. Həqiqətən də onların əhali, qızlar, xanımlar onların başına yığışanda, onlarla belə deyək də, nəvazişlə davrananda onların o sevgisini yəni sezməmək mümkün deyil. Və buna görə də bu qızlar arasında da, yəni bu tədbir təşkil edən xanımlar arasında çox geniş yer alıb və hətta şəhid anası, şəhid ailələri o tədbirlərdə, öndə, belə deyək, bizim xalqımıza mənsub bir deyim, yuxarı başa onları keçirtməsə, sanki biz heç bir şey etmirik, özümüzü belə deyək, o mənəvi borcdan xilas olmuş saymırıq. Gəldi qazi məsələsinə. İnanınız ki, əhali onları, gənclərimiz o, belə deyək, arabada götürürəm. O, axırınız dəfə qazi taliyyə aparmışdıq şəhərə. O qədər əhali ondan, o qədər candan, o qədər içdən yanaşma, doğmalıq hissi, yəni o qədər doğmalıq ki, o həqiqətən də o insan hiss edir ki, doğrudan da bu vətən və əhali üçün bu insan sağlamlığından keçib. Yəni, ayağından keçib. Bunu onların yanında gəzdikcə görmək lazımdır bunu. Həqiqətən çox qürur verici bir hissdir və bu hissi də tək heç vaxt tərk etməyək. Amin, amin. Əslində, çox gözəl bir nüansa toxundu. Çünki bizim dövlətimiz həqiqətən də onların, şəhid ailələrinin, qazilərin hər zaman yanındadırlar. Amma maddi olaraq hər şeylə təmin olunsalar belə, mənəvi o diqqətə düşünürəm ki, hər birinin ehtiyacı var. Biz də, belə deyək də, zamanımızı ayırmalıyıq. Özümüzə həqiqətən bir borc bilməliyik, bir vətəndaş borcu olaraq. Onların mənəvi olaraq yanlarında olmalıyıq. Doğrudur, Gülnar xanım. Demək olar ki, hər birimizin borcumuzdur qazilərimizə, şəhid ailələrimizə diqqət yetirmək. Bəlkə də mən deyərdim ki, onların elə ilk xoşbəxtliyi ilk bizim diqqətimiz sayəsində meydana gəlir. Mən sizə deyim ki, bizim bu son vaxtlar qadınlar, sahibkar qadınlar neçə dənə ailələrə, qazi ailələrinə, bir neçə dənə şəhid ailələrinə dəstək olublar və şəxsən evlərinə gedib onları təbrik edirlər. Yəni, burada bunlara o qədər deyil ki, onlara nəyisə də maddi yardım. Gülnar xanım dediyi kimi, onlara daha çox mənəvi dəstək lazımdır.
Elə bilin ki, o mənəvi dəstək verəndə bunlar yenidən özlərini həmin cəbhə qazilərdən gedir söhbət. O cəbhəyə getməyə hazırlaşdılar. Hələ bir ayaqları yox, bir əlləri yox. Xalqımızın onlara diqqəti onları daha da ruhlandırır. Əslində insan üçün, siz də yəqin təsdiqləyərsiniz bu sözümü ki, insan üçün onun sağlamlığından daha dəyərli heç nə yoxdur. Yadımdadır biz uşaqlığımız dönəmində ad günü olan insanlara sağlam ömür, uzun can, sağlam can, uzun ömür arzulayırdılar. Deyirdik, bu nə arzudur, bu nə primitiv arzudur. Amma yaşın üstünə artdıqca deyirik ki, doğrudan da əlimizə bir tikan batanda görürük ki, nə qədər bizim canımız bizim üçün dəyərlidir. Həqiqətən də çox önəmli bir nüansdır bunun özü. Və qeydlədiyimiz kimi bəzi hallarda qeyd edirlər ki, olmaz belə şeyləri işıqlandırmaq, olmaz demək. Amma mən düşünürəm ki, tamamilə bu nüansları biz vurğulamalıyıq. Ona görə vurğulamalıyıq ki, sizlərin hərəkətləriniz, bizlərin addımları çoxlarını örnək olsun. Xarakter yoluxucudur. Doğrudur, çox az hallarda deyirlər ki, reklam olmasın. Reklam nəyə olmasın? Mən sizə qısa bir məlumat verim. Çox hallarda gedib balaca bir hədiyyə aparırlar və onu genişləndirirlər ki, nəsə də etdik. Amma elə sahibkarlar var ki, bəlkə mən sizə deyərdim nə qədər yardımlar edirlər, istəmirlər onu kimsə bilsin. Əgər onu qazi ailəsi, şəhid ailəsi bilirsə, o ona kifayət eləyir. Yəni, reklam eləyim, haradasa paylaşım, bunu doğru hesab etmirlər. Yəni, sahibkarlar özü istəmir bunu etsinlər. Bəli, məxfi saxlamaq istəyirlər. Bəli, yəni, bunun borcudur. Anonim saxlamaq istəyirlər. Vətəndaş borclarıdır. Əlbəttə. Əgər onlar bu günlər, bu ağ günü, bu xoşbəxtliyi bizə bəxş ediblərsə də, deməli, biz həyatımız boyu nə qədər Azərbaycan xalqı yaşayırsa da, o qədər də qazilərimiz, şəhidlərimiz yaşamalıdır və hər zaman başımızın üzərində onların adları qızıl hərflərlə yazılır. Qeyd etdiyimiz kimi, bu keçdiyimiz 2022-ci, daha doğrusu yavaş-yavaş geridə qoyduğumuz son günlərini yaşadığımız 2022-ci il Cənab Prezidentimizin sərəncamı ilə Şuşa ili elan olundu, bayaq da qeyd etdiyim kimi. Və Şuşa ilinə özəl olaraq çox gözəl bir obraz yarandı ki, hansı ki, fürsətdən istifadə edilir, onu da mütləq qeyd edelim. Çünki bayaq təqdimatda görmüş olduğumuz qədər ilə Xurşudbanın Natəvanın ev müzeyində fotosesiya olundu ki, həmin o fotosesiyanı eləyən çox dəyərli bir bizim qonağımız var, böyük məmniyyətlə onu təqdim eləmək istəyirəm, hansı ki, Söhbət Əməkdar İnsanət Xadimi, modelyer, dizayner Fəxriyə xanım Xələfovadan gedir. Xoş gəlmişsiniz Fəxriyə xanım. Hər vaxtınız xeyir olsun. Siz studiyamızda görmək çox xoşdur. Əyləşin, zəhmət olmasa. Çox sağ olun, çox sağ olun ki, mən də bugün gözəl verilişdə dəvət etmişsiniz. Çox xoşdur. Xanımları da salamlayıram. Zünfürə xanımı xüsusilə salamlayıram. Və təbii ki, siz elə anonsda da indi qeyd elədiniz ki, Şuşada bizim Qarabağımız incisi olan, bizim mədəniyyət paytaxtımız 2022-ci ilin mədəniyyət paytaxtı elan olunan Şuşamız və 2023-cü ildə Türk dünyasının mədəniyyət paytaxtı olan Şuşamıza Zinfir xanım səfər təşkil eləmişdi. Biz bu səfəri səbirsizliklə gözləyirdik və onu da qeyd eləmək istəyirəm ki, Şuşaya səfərə hazırlaşanda təbii ki, Məndə bir ideya yarandı ki, biz sahibkar qadınlar ictimai birliyi olaraq Şuşamıza səfərə hazırlaşırdıq, bu layihə hazırlanmışdı. Amma məndə bir ideya yarandı ki, madəm ki, mən Şuşamıza gedirəm, mən bir zamandan, yəni ki, bir zamanı mən sərf eləyim ona görə ki, deməli, xan qızı Xurşudbanu Natəvan xanımın orada evi var. Təbii ki, heykəlin, yəni qoyulan bizim Qarabağımızın dahilərinin heykəlin tam arxasında və həmişə hər zaman müşahidə edirdim ki, müsahibələr verəndə, mədəniyyət işçiləri, televiziya layihələri olanda evin ön tərəfindən çəkiliş aparırlar. Mən də düşündüm ki, bəs evin içi necədir? Ona görə ki, bilirsiniz, mənim ata tərəfim Qarabağlı olduğundan bir çox Qarabağlı, Qarabağ əsilli insanlar və ya zamanında Şuşa çox gözəl bir turistik də məkanı idi. Hər kəs sonra yayda istirahətə getmək istəyirdi və xan qızı Natəvan xanımın evi muzey idi, gözəl bir muzey idi orada, çox dəyərli eksponatlar var idi, onun özünün hətta öz əli ilə tikdiyi paltar, tikmə növləri, onun şeir kitabı, onun əşyaları ümumiyyətcə. Və mən də təbii ki, zamanında o muzeydə olmuşdum gənclik illərimdə. İndi o qədər ürəyimdən keçdi ki, mən bu evin içinə yenidən daxil olum
və çəkilişləri aparanda, yəni o məqsədlə daxil olduq, amma inanın ki, ürəyim parçalandı, o qədər dağıntılara, o qədər, yəni faktiki ev yox ediblər bizim mənfur düşmanlarımız, evi dağıdıblar, eksponatlar təbii ki talanıbdır. Yəni o evdən indi hal-hazırda əsər əlamət qalmayıb, sadəcə bir memarlıq keçidləri qalıbdır, bir memarlıq, bir tikili sadəcə bir karkas kimi qalıbdır və çox heysləndim, ürəyim parçalandı, amma qalan bu hissələr də yəni o qədər gözəldir ki, memarlıq baxımından. Orada seçdiyiniz həmin obraz, fotosesiyada olan həmin obraz sizin öz kolleksiyanızdan idimi və hər hansısa bir, belə deyək, subliminal bir söz ötürüdümü? Çünki monitorlardan gördüyünüz qədəriylə, indi bir neçə dəqiqədən sonra monitorlarda da görəcəyik, bir neçə saniyədən sonra daha doğrusu, çox gözəl bir obraz tərənnüm elədiniz. Təbii ki, orada bir... Uçuq sökü bir ev. Bəli, bu tam girişidir. Təbii ki, Mədəniyyət Nazirimizin lövhəsi var ki, sadəcə bu lövhə bildirir ki, Xan Qız Natavanın özünün tikdirdiyi bulaqdır, hansından ki, Şuşa cəmaatı çox böyük məmnuniyyətlə su içirdi. Günəş simvolu, hasarda biz görürük bu günəş simvoludur. Çox qədim bir simvoldur, Qarabağa xas olan simvolumuzdur. Paltarın rəngi özəlliklə gül rəngi, gül qurusu rəngi deyirlər. Təbii ki, orada əlvan, al-əlvan, bəzəhli-düzəhli qeyim heç də yaxşı görsənməzdir. Bu qeyimlə və bu kəlağay da çox özəl kəlağaydır. Qarabağ kəlağayısının yeniləşmiş versiyasıdır. Mən düşündüm ki, ancaq bu rəng orada o məkanlarla qarmoniya təşkil edirlər və təbii ki, biz görürük evin bax bu indiki mənzərəsini, ev dağıdılıb, talan olunubdur və bunu biz dünyaya təbii ki, nümayiş elətdirmək istəyirik. Bilirsiniz, dünyada hələ də biz çox oluruq beynəlxalq tədbirlərdə. Dünyada hələ də bizim faciəmizi yəni biz qədər anlaya bilmir. Yəni dünya ictimaiyyəti anlaya bilmir. Və mədəniyyət işçiləri biz çalışmalıyıq ki, bax burada görürsünüz xarı bülbülümüz də xarı bülbülü simvol kimi yaradılıbdır. Biz çatdırmaq istəyirik dünyaya ki, bu belə bir vandallıqla və vəhşiliklə biz üz-üzə qalmışıq. Bu da artıq moda həftəsindən bir sücretdir. Azərbaycanda keçirilən 13-cü moda həftəsində iştirak elədiniz və öz kolleksiyanızı təqdim elədiniz. Bu da beynəlxalq bir tədbiridir, türk dilli ölkələrdən. Bu da mənim kolleksiyamdır. Mən bu kolleksiyamı Venesiyaya həsr eləmişdim. Konsepsiyası Venesiyaya. Bəli, mənim birisiz mövzularım fərqli olur. Bu dəfə də Venesiya maskalarına, Venesiya festivalına həsr eləmişdim. Ona görə ki, yayda mən Venesiyada olmuşdum film festivalında və oradan ilham alaraq mən bax bu layihəmi təqdim elədim. Yaradıcı insan üçün hər zaman ilham mənbəyi lazımdır və orada foto şəkillər də göstərildi, Venesiyanın foto şəkilləri. İnşallah ki, bizim Şuşamızda bütün bərpa işləri görünəndən sonra biz də artıq dağıdılmış deyil də bərpa olunmuş gözəl bu memarlıq abidələrimizi nümayiş elətdirərik. Bu gördüyümüz Fashion Week-də, hansı ki moda həftəsində bu Mələk xanımlar qrupudur, Günar xanımın təsis etdiyi qrupdur. Bu haqda da danışacaq istəyirsiniz ki, amma Fashion Week-dən, yəni moda həftəsindən danışmışkən istəyərdim, Zeyfra xanım, siz də o tədbirdə idiniz, moda həftəsində iştirak elədiniz və sizin özünüzü mən artıq illərdə tanıyıram. Sizin ayrıca bir belə alicanab duruşunuz var, qeyiminiz, obrazınız var ki, düşünürəm, yəqin Fəxriyə xanım bir müdaxilələr eləyir, yoxsa özünüzə məxsusdur? Mən sizə deyim ki, Fəxriyə xanımın yanında olan zaman hər kəs istəyir ki, daha zövqlü olsun və eyni zamanda mən də Gəncə Modalar evinin vaxtilə müdürü olmuşam, mən də modelyer sayılıram. Qocaman modelyerlərdən biri də mənim, elə bizi Fəxriyə xanımla İlk dəfə bir Gəncə Modalar Evinin müdiri və Bakı Modalar Evinin müdiri olaraqdan tanış olmuşuq sahibkar kimi. O vaxtda sahibkarlıq özəlləşmə proqramı həyata keçəndən sonra hər kəs işlədiyi sahəni istər-istəməz özəlləşdirir və sahibkar olmaq məcburiyyətində idi. İl o vaxtdan biz dostlaşmışıq Fəxriyə xanımla. Demək olar ki, son vaxtlar çalışmışıq ki, Fəxriyə xanımın o gözəlliyindən, o necə deyərlər, qeymindən, davranışından bizimkilərdir. Nəinki mən, bizim sahibkar xanımlar da bəhrələnsin. Hər kəs dəbli qeymsin. Bəli, hər kəs dəbli qeymsin. Amma onu da qeyd edəyim ki, dəbli qeyməyən zaman Fəxriyə xanım o zaman ona bir
ira tutur ki, sənin bu geyimin doğru deyil və istər istəməz növbəti dəfə o geyim daha gözəl olması, daha zövqlü olması üçün iştirak edirlər. Mən xüsusilə bunu qeyd eləmək istəyirəm. Şuşa səfərimizin son Şuşa səfərində demək olar ki, Fəxriyə xanım 4 saat təxminən mənimlə deyərdim. 4 saat xan qızı Nətavanın o soyuq, tikanlı, uçuluf dağılmış binasında bu çəkilişləri elədi və demək olar ki, günü həsr olundu o hissəyə. Bizim digər xanımlar, çox gözəl şəkillər alındı. Digər xanımlar desə başqa bir sahələrdə öz bizneslərinə əlaqədar görüşlər keçirdi. Mən deyərdim, sonuncu bizim Şuşa səfərimizdə ən gözəl uğurlusu elə Fəxriyə xanımın Xan qızı Nətavanın evində elədiyi çəkilişlər və elədiyi fotolardır. Çünki tarixdə qalan bir əsərlərdir bunlar. Bilirsiniz, bizdə 23 ildir fəaliyyət göstəririk, Sahibkar Qadınlar Birliyi. 8 minən çox üzvümüz var. O üzvlərin demək olar ki, 70% gənclərdən ibarətdir. Və o gənclərin də çox hissəsi elə burada Bakıda bizim ətrafımızdadır. Fəxriyə xanım özü də görür ki, necə potensiallı xanımlardır. Və hamısı çalışır ki, zövqlü və gözəl görünsünlər. Nə gözəl. Dəbdən və zövqdən danışmışkən istəyərdim ki, mən mələk qrupumuzda, mələk xanımlar qrupumuzda iştirak elədim və gördüm ki, orada olan xanımların böyük əksəriyyəti hicabdan istifadə edir. Əslində, icazə verin, mən bir mələk xanım haqqında, Günar xanım haqqında bir məlumat verim. Buyurun, buyurun. Siz məni tanış elədiniz. Siz inanın ki, xanım içəri girəndə mən elə bildim ki, günəş doğdu otağımıza. O dərəcədə gözəl bir simanı gördük və eyni zamanda onun o gözəlliyi, geyimi, davranışı xüsusilə və bu şəkilləri mənə göstərdi ki, belə bir bizim tədbirlərimiz var. Qadın birlikləri. Özü birliklərin hamısında da hamı eyni rəngdə paltar giyinir. Fəxriyə xanım, siz fikir verirsinizmi? Bunlara müxtəlif rənglərdə paltarlar giyinirlər. Hamısı eyni. Adətən qeyd edirlər. Bu, mən deyərdim ki, bu yenilikdir. Eynən, çox gözəl vurguladınız onu. Adətən qeyd edirlər ki, hicabdan istifadə olunan zaman sanki dəbdən biraz kənar qalmış kimi. Amma mən Günlər xanımı tanıyan, illərdir tanıyan bir insan olaraq deyərdim ki, Günlər xanım hər zaman zövqlü geyinib, hər zaman o obrazı özündə canlandırıb həqiqətən də. Fəxriyə xanım, istəyərdim, bu mövzuda mən danışmayayım, siz danışasınız. Mən də istəyərdim, təbii ki, Günlər xanımdan da mən də danışam. Əvvəl bunu qeyd eləmək istəyirəm ki, nə qədər ki, çox bizim xanımlarımız müxtəlif birliklərdə birləşsələr, təmsil olsalar və bu birliklərin arasında yenə də bir inteqrasiya yaransa, bu ancaq böyük bir müsbət xaldır. Mən müşahidə edirəm ki, hal-hazırda xanımlarımızın iş, özünü təsdiq eləmək, öz istedadını nəqs etdirmək istəyi çox yüksəkdir. Amma onu da qeyd eləmək istəyirəm ki, bu baxımdan Zinfira xanım Ağayeva bu işin astanasında duran bir xanımdır. Zamanında biz çox az idik. Çox az idik. Yəni, Azərbaycanda sahiblər xanımlar, yəni 8-9 nəfər biz toplanıb, hansı beynəlxalq tədbirlərə dəvət alırdıq ya ölkəmiz çərçivəsində. Amma indi xanımlar çox gözəl ki, müxtəlif ictimai birliklərə birləşirlər və bu artıq onların əsas mövzusu nədir? O mövzu ətrafında birləşirlər. Və təbii ki, xanımlarımız hansı sahələrdə daha çox təmsil olunurlar? Bu, ənənəvi olaraq təhsil sahəsidir, tip sahəsidir. Hal-hazırda dəb, fəşin, gözəlli industriyasıdır və istər-istəməz, yəni, indi çox sevinirəm ki, poeziya, bu elə xan qızın atamanın ənənəsidir, onu gerək ki, o zamanında bir poeziya məclisi yaratmışdı. İndi bu davam edir, poeziya ətrafında, yəni kitab sevərliyi ətrafında da xanımlar birləşirlər. Bu da çox gözəldir. Bu, indiki tendensiyanı mən görürəm. Müxtəlif valideynlər qrupları var ki, onlar da birləşirlər. Bu çox gözəldir. Bu çox gözəldir və bu hansı bir şəkildə biznesə çevriləndə,
sahibkarlığa çevriləndə, doğrudur mu? Orada artıq bir maddi mənfəət də artıq artmağa başlayır və o xanımlar özlərinə, ailələrinə, evlatlarına yardım etməyə, yəni yaxşı mənada yardım etməyə başlayırlar. Rifahları daha da çox yaxşılaşır, düzəlir. Bu çox gözəldir, bu çox gözəldir. Tək xanımlarımız hər zaman belə gözəl və mən buna nəcib işlər deyirəm. Xanımlarımız nəcib istiqamətlərdə öz əksini tapır, amma xüsusi olaraq biz bəzən sahibkə qadınlar ictimai birliyinin fəaliyyətində elə xanımlar var ki, onlar bilirsiniz, çox belə fərqli bir işlərlə məşğul olurlar. Daha çox kişi işləri. Məsəl üçün, yol tikintisi zamanı qayaların partladılması. Belə xanımlarımız da var. Müxtəlif zavod. Yəni, xanımlar heç də zəif deyirlər. Yox, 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 yox. Amma Fəxriyə xanım, əvvəllər zəif idik də bizim. Ancaq fikirləşirdilər ki, ya atölye müdürü olmalıdır, ya salon müdürü, ya kənd təsərrüfatı sahəsində çalışmalıdırlar. Amma indi çox şükür ki, hamı görür ki, bizim sahibkar qadınlar daha potensialı, daha güclüdür. Və burada bizim ilhamlandığımız mərbə var. Hündür mərtəbəli binaların tikilməsi, klinika rəhbərləri, mən deyərdim sizə, Fəxriyə xanım qeyd elədiyi kimi, binaların o hansı ki yol çəkilməsində binaların partladılması, o çox ağır bir işlərdir. Zeynur xanım, siz də yəqin təsdiqləyərsiniz ki, burada bizim ilhamlandığımız bir mənbə var. O haqda biz danışacaq sözsüz ki. Amma istəyərdim görüntülərdən gördüyümüz, həmin o bayaqki görüntülərdən gördüyünüz mələk kimi xanımlar toplaşmış. Daha sonra mən gördüm, siz çəhrayı partiya elədiniz. Mələk xanımlar qrupu. İstəyərdim mələk xanımlar qrupunu tanımayanların məlumat verəsiniz bu haqda. Nədən ibarətdir? 2022-də çox tədbirlər həyata keçirdiniz. Məqsəd nədən ibarət oldu? Nailiyyətləriniz nələrdən ibarət oldu? Buyurun. Gülnar xanım, əvvəla salamlayıram sizə, Fəxriyə xanım. Xoş oldu sizlə bir sırada oturmaq. Gülnar xanım, mən ətraflı çox danışdım, çox vaxt aparacaq. Bilirsiniz, mənə ən çox psixoloji durumu bir az sıxıntıda olan, müəyyən suallara cavab axtaran qadınlar, bəli, çox suallar gəlir. Hər kəslə tək-tək danışıram. Gördüyünüz o xanımlar hələ neçə-neçə sıraya qoşulacaq xanımlara da salam olsun. Tək-tək onlarla danışmaq, amma sonra nəticə, qərara gəldim ki, mən bunları toplayım bir yerə. O zaman bilmədiyimiz hər bir zehin, beyin digərindən üstünlüyü var. İnsanlar bir-birindən maddi cəhətdən, iş cəhətdən zəif ola bilər. Amma düşüncə baxımından hər zaman bir üstünü var. Mən belə qərar aldım ki, bir araya gəldikdə bir-birimizdən daha çox öyrənəcəklərimiz var. Və insanlar bir araya gələndə onların enerjiləri birləşir. Və əgər birinin enerjisi düşüktür, birinin enerjisi yüksəkdirsə, o zaman burada bərqərar olunur. Əgər bir insanın, qadınların bədənində negatif çox yer aldığına görə, onlar bir araya gələndə o negatif yenilənir, təmizlənmə gedir. Bu bir elmi sübutdur. Bu iş gedişat getdikcə, artdıqca onlar özlərində bu xoş təsir görüb artıq etiraf edirlər. Və bu enerji o qədər günəş kimi işıq saçır. Bura gəlmək istəyənlərin say-sambalı yoxdur. Say-say bitməz. Həqiqətən də siz özünüz də bir dəfə iştirak etmişsiniz. Görürsünüz ki, bura necə bir içtənlik və istək var. Fərqli düşüncə sahibləri, müzakirələr. Bir də cəmiyyətdə belə bir xüsusiyyət var. Cəmiyyətdə bilmirəm, bu yaradılışdan belədir. Öz güvənini sındırmaq. Ətraf biz qadınlar güzgüyə baxanda gördüyümüzə inanmırıq, ətrafın dediyinə daha çox inanırıq. Bu zaman ətrafın dediyi mənfi olarsa, qadında özgüvən tamamən sıfıra düşür. Hətta o bir güc sahibi olsa da belə, o artıq lazımsız və iş bacarmayan kimi özünü hiss edir. Amma biz onlara o təkanı verəndə, o deyilən sözləri nə qədər, müəyyən yaş, 50 yaş olsun, 30 yaş olsun, fərqi yoxdur. Ona deyilən o təpkini, baskını aradan qaldırmaqla məşğuluq və bunun nəticəsində görürük. Və Allahın sözü var ki, güc birlikdədir deyərkən, yəni mən bərəkət toxumunu birliyə atmışam deyir. Siz cəm olduqca birsiniz və gücsünüz. Meşələr belə birlikdədir, evləri birlikdə, kəndlər, şəhərlər birlikdə. Ağac barı bir budaq üstündə tökür. Yəni, bunlar statdır bizə həyatdan ki, biz birləşdikcə, bir-birimizi sevdikcə öndərlik var. Sözsüz ki, 21-ci əsr psixologiya əsr sayılır və bizim psixoloji durumumuz çox önəmlidir bizim üçün. Bir nüansı qeyd eləmək istəyirəm, daha sonra fasiləmizə keçid alıb, qısa bir fasiləmizdən daha sonra qaldığımız yerdə davam eləyəcəyik. Bayaq mən elə Zeyfir xanımın özünə qeyd elədiyim kimi, siz özünüz də çox gözəl bilirsiniz ki, Azərbaycan şərqdə qadınlara ilk seçki hüququ verən ölkədir ki, məhz elə günümüzdə də Azərbaycanda
da xanımlar müxtəlif sahələrdə, demək olar ki, elə bir sahə qalmayıb ki, orada xanımlar uğur əldə eləməsinlər. Burada müəyyən bir ilham mənbəyimiz var ki, həm bu ilham mənbəyi kimdir, bu sirri sözsüz ki, bizim çox qısa bir fasiləmiz olacaq. Fasiləmizdə dərhal sonra qonaqlarımız açıqlayacaq. İzləmədə qalın. Qısa fasiləmizdən dərhal sonra qaldığımız yerdən davam edir dəyərli izləyəcəyimiz. Gələn zənglərimizdən görürük ki, xanımlarımız bu birliyi daha da motivasiya bilirlər özlərində və daha da əzimli, daha da güclü olmağa çalışırlar. Bu, belə deyək də, motivasiyanı sizlərə ötürə bilmişiksə, nə xoş bizdə necə deyərlər. Bayaq da qeyd elədiyim kimi, yəni fasiləmizdən əvvəl də qeyd elədiyim kimi, Azərbaycan şərqdə qadınlara seçki hüququ vermiş ilk ölkədir ki, bugün də ölkəmizdə qadınlar inkişaf və uğur üçün şərait yaradılır və bunun da böyük payı bizim sözü gibi vitse-prezidentimiz Mehriban xanım Əliyevanın payına düşür ki, məhz istəyərdim Zeyfra xanıma, Sabiqə Qadınlar İctimai Birliyinin sədri olaraq sizdən soruşum ki, sizcə də bu belədir, yoxsa Mehriban xanım həqiqətən bizim motivasiya qaynağımızdır, ilham mənbəyimizdir. Çünki Mehriban xanım həm gözəl bir ailə xanımıdır, həm ana, həm nənə, həm iş xanımı. Buyurun. Həqiqətən də elədi Gülnar xanım. Rəhbərdən motivasiya. Bizim bax bugün bu güclü olmağımız, müstəqil olaraq qadınlarımız, qruplar bir-birinə qoşulması, bir-birindən əlaqənin qurulması bu dövlətimizin biz sahibkarları, eləcə də biz qadınlar olan dəstəyindən irəli gəlir. Və mən həmişə deyirəm ki, Mehriban xanım biz qadınların ilham mənbəyidir. Biz hər zaman hara gedəndəsə, hansı ölkəyə gediriksə də, Fəxriyə xanım eyni zamanda o da bilir ki, Fəxriyə xanım eyni zamanda bizim təşkilatda həmsədirdir. Bəli, və o insanların bizim dövlət başçımızla, eləcə də onun xanımı ilə necə gözəl xatirələrlə danışırlar, onların gözəlliyi, yerişi, birlikdə gəzməkləri, tədbirlərdə iştirak eləməkləri, yəni qarşılıqlı sevgini elə qeyd edirlər ki, biz bunu görürük. Amma eyni zamanda başqa xalqın nümayəndələri də bunu görür. Bizim, bilirsiniz ki, bizim qadınlarımızın, hər zaman deyirəm, bizim örnəkdir, Mehriban xanım bizə örnəkdir. Biz bu yaxından bir tədbir keçirdik. Belə bir sual verdilər bizə. Siz gücünü haradan alırsınız? Necə olur ki, bu ölkələri gəzirsiniz müstəqil olaraq, başqa ölkələrdə görüş keçirdirsiniz, platforma yaradırsınız, bu qadınların icazə olmadan necə gedirsiniz? Deyirəm ki, bəs bizim ölkəmizdə bu bir azad xəttdir. Hər bir dəvət olunan ölkəyə sərbəst gedə bilirik. Və bu azad xətti bizə yaradan bizim vitse-prezidentimiz Mehriban xanım Əliyevadır. İnanın ki, hər addımımızda, hər bir sahədə xanımın izlərini biz görürük, xanımın dəstəyini görürük. Bu həmi gözəl bir xanımdır, həmi gözəl bir anadır, həmi gözəl ailə başçısıdır və gözəl nənədir. Mən nənə deyəndə biraz təəccüblənirəm, amma nənə olmasa da çox gözəl nənədir. Bəli. Allah onu qorusun, onu xalqımıza, eləcə də cənab prezidentimizi xalqımızın üstünə nəyisi eləməsin. Amin, amin. Mən xüsusilə Fəxriyə xanım ilk dəfə mən təbrik edirəm cənab prezidenti. Sabahları cənab prezidentimiz ad günüdür. Ona can sağlığı arz edirik. Xalqın sevgisini Allah heç vaxt ona nəyisi eləməsin. Amin, amin. Xalq necə sevirsə də, elə də davam eləsin. Amin. Ən çox gənclərimiz, mən deyərdim ki, gənclərimiz bəlkə də cənab prezidentlə nəfəs. Örnək alırlar, əlbəttə. O qədər ona bağlıdırlar. O televiziyaya çıxanda necə sevinirlər. Hələ gənclərdən, o körpələrimizdən gedir söhbət. Necə sevinirlər ki, bizim belə gözəl, alicənab, savadlı, necə qeyri-adi bir cəsarətli, natiq bir ölkə başçımız var, rəhbərimiz var. İlk öncə mən təbrik eləyim, sonra Fəxriyə xanım gəlir. Təbriki ötürək, təbrik eləyə bilərsiniz. Buyurun. Çox sağ olun. Təbii ki, biz bugün görüşürük, öz mövzularımızı müzakirə edirik, amma Azərbaycan xalqı üçün 24 dekabr da çox xüsusi və əziz gündür. Ona görə ki, ölkə başçımızın, ali baş komandanımızın, cənab prezidentimizin doğum günüdür. Və bu gözəl bir hətta fenomenal xaldır ki, xalq öz rəhbərinin doğum gününü belə bir ruh yüksəkliyi ilə, böyük bir sevgi və məhəbbətlə qeyd eləyir.
Və bilirsiniz necə olur ki, mən dəfələrcə görmüşəm ki, müxtəlif səbkidə tədbirlər təşkil olunur və hətta insanlar elə özləri də yığışıb bir qrup halında Cənab Prezidentin doğum gününü qeyd edirlər. Bu çox gözəl bir haldır. Əlbəttə. Bu onun göstəricisidir ki, hər kəs onu öz doğması hesab edir. Bu ən böyük bir uğur və böyük bir başarı və böyük bir nailiyyətdir. Təbii ki, o bizim doğmamızdır. Və bununla paralel olaraq o dünya şöhrətli bugün tək biz təbii Azərbaycan xalqı bunu mütləq qeyd eləyəcək, ona görə ki, biz onu görürük. Amma bunu artıq dünya da təsdiq eləyir, dünya liderləri təsdiq eləyir, Avropa liderləri təsdiq eləyir ki, artıq İlham Əliyev dünya miqyasında böyük bir siyasətçi də onun siyasi portretini bugün dünya çox yaxşı tanıyır. Yəni, portretin cizgilərini bugün mən bir rəssam kimi, təbii ki, oligarik danışsam, onun portretinin cizgilərini mən də istəyərdim təsvir eləyəm. Necə də onun portretin cizgiləri? Birinci, böyük, yüksək intellekt. İkinci, öz vətəni və sevgi. Bilirsiniz, biz bunu bütün dünyanı müşahidə edirik, bütün internet, informasiya açıqdır bizim üçün. Biz görürük və biz müqayisə edirik ki, və görürük və görəndə ki, digər ölkələrin liderlərini də görürük və görürük, biz artıq dərhal başa düşürük ki, o liderlərdə öz xalqına sevgi yoxdur. Sevgi yoxdur və ya onu sadəcə, bilmirəm, ifadə eləyə bilmir, ya var bəlkə də çox aşağı bir miqyasda. Biz nə görürük və dünya nə görür ki, İlham Əliyevin nə qədər öz xalqına, xalqının dəyərlərinə, mədəniyyətinə, incəsənətinə, milli mənəvi dəyərlər başda duran bir meyyardır İlham Əliyev üçün, Mehriban xanım üçün. Nə qədər sevgi var və onların nümayişini də biz görürük, onların ifadəsini də biz görürük. Cənab Prezidentimiz nə qədər olub Qarabağ torpağımızda, nə qədər olub? Təbii ki, torpaqlarımız azad olunandan sonra və əvvəl milli liderimizdən bir yerdə yenə də bütün tədbirlərdə onu müşahidə edirdi. Bu sevgidir, bu sevgidir, bu tükənməz, bitməz sevgidir. Bizim də ona sevgimiz bitməz və tükənməzdir. Çox haqlısınız. Əslində, biri var ki, rəhbəri rəhbər kimi görüb qəbul eləmək ki, bu mənim rəhbərimdir, filan x bir şəxsiyyət mənim rəhbərimdir. Biri də var ki, həmin o artıq insanı, şəxsiyyəti sevgi ilə öz qəlbinə salmaq. Düşünürəm ki, bütün Azərbaycan gənclərində, mən Azərbaycan gənclərinin adından iştirak edib çıxış eləmək istəyirəm böyük məmnuniyyətlə. Bütün gənclər onu sevir. Bütün gənclər o ailəni özünə örnək götürür sözün əsli mənasında və elə təbriklərə biz də qoşulmaq istəyirik sizsiz ki, MTV Azərbaycan kollektiv adından, elə psixologumuz Gülnar xanımın adından biz təbriklərə qoşuluruq və uzun ömür, sağlam can arzuluruq, belə deyək də, uzun təbriklərə düşünürəm ehtiyac yoxdur. Buyurun, əlavəniz varsa buyurun. Buyurun, buyurun. 24 dekabr Cənab Prezidentin ad günüdür. Bunu bütün hər birimiz həmin günü sevinclə gözləyirik və eyni zamanda mənim oğlumun da ad günüdür. Biz heç vaxt keçirdimirik. Həmişə deyir ki, bütün Azərbaycan Cənab Prezidentin ad günü keçirdir. Orada mənə də bir haradasa pay düşür. Yəni Allah var eləsin, Allah can sağlığı versin. Xalqımızın üstünə əksik olmasın. Siz inanın ki, mən hər dəfə televiziyada görəndə bəlkə min dəfə deyirəm, Allah sən özün qoru. Bütün bunu kənar qüvvələrdən, şər qüvvələrdən qoru. Sadəcə müharibə olan devirdə, o 44 günlük müharibə devrində onun o müsahibələri, başqa xarici ölkədən gələn jurnalistlərə verdiyi cavablar heç bir kəsin yadından çıxa bilməz. Çox doğru. Və inanın ki, o bir tarix yazıldı. Onun çıxışları, mən deyərdim, bir tarixdir. Hər bir gördüyümüz jurnalistlə görüşü, mən deyərdim, xüsusilə qeyd olunmalıdır. Çox doğru. Biz də siz öz növbəmizi, oğlunuzu da təbrik edirik sözsüz ki, hər zaman fəxriniz olsun. Nəinki oğullar, bütün hətta oğlan uşaqlarına deyirlər ki, düşmən çəpəri, amma xanımlarımız da günümüzdə çox böyük işlər görürlər sözün əsli mənasında və necə deyərlər, hər güclü bəyin arxasında da onun güclü və ağıllı xanımı dayanır sözün əsli mənasında. Bir nüans istəyərdim vurğulayım, hansı ki, olduğumuz, çalışdığımız peşədən asılı olmayaraq bir vətəndaş olaraq hər birimiz istər sahibi qadınlar ictimai birliyi, istər əmək
istər sənət xadimimiz, istər psixologumuz, istər operatorlarımız, əməkdaşlarımız, bütün hər birimiz vətənə daş olmağı bacarmalıyıq. Həqiqətən də vətən üçün yararlı olmaq üçün əlimizdən gələn hər şeyi eləməyə çalışmalıyıq və qeyd edeyim ki, bacardığımız qədər öz sahəmizdə də Qarabağın hər tərəfli bərpasına töhfə verməliyik sözsüz ki, bir nüansa vurğulamaq istərdim və sözü yönəltmək istərdim dəyərli Fəxriyə xanıma, çünki Qarabağ kəlağaylarının bərpası işlərində çox mühüm işlər gedir. Mənim düzünə qalsa kəlağaya kolleksiyam var ayrıca. Nə mənada? Həvəskər, yəni almışam özüm üçün rəng-bərəng, çeşid-bəçeşid kəlağaylarım var. Çünki bu sevgidən irəli gəlir, torpağa sevgidən. İstəyərdim bu haqda danışasınız. Təbii ki, bizim möhtəşəm zəfərimizdən sonra biz heç, bilirsiniz, incəsənət xadimləri, incəsənət təmsil olunan bizim dəyərli mən və mənim kollegalarım, incəsənət növlərin müxtəlif sahələrində fəaliyyət göstərən bizim dəyərli istedadlı sənətkarlarımız, biz heç bir anı da gözləmədən hər kəs başladı öz sahəsində bu mövzuları işləməyə. Mən də təbii ki, milli qeym haqqında hər zaman araşdırmalar aparmışam. Mən Dəyət Məncəsənət Üniversitetində mən docent olaraq bu mövzuları tədris də eləyirəm. Təbii ki, zamanında Qarabağ xanlığında ipəkçilik inkişaf eləmişdi. Qarabağ kəlağaylıları xüsusi olaraq hazırlanırdı və böyük bir xanlıq olduğundan orada çoxlu sayda bəy ailələri mövcud olduğundan zəngin, gözəl inkişaf etmiş Qarabağ xanlığımız olubdur. Təbii ki, kəlağaylılar da xüsusi olaraq, xüsusi gözəllikdə istehsal olunurdu. İndi 30 illik təbii ki, bu mücadiləmizdən sonra biz Qarabağımıza qovuşandan sonra oradakı mövcud olan sahələri çalışmalıq bərpa edək. Mən də araşdırmalar aparıram simvollar haqqında, ornamentlər haqqında, rəngləri haqqında və bir neçə nümunə biz hazırladıq, eksperimental nümunə. Kəlağayı Baskalda bizim çox gözəl istehdadlı istehsalçılarımız var, sağ olsunlar, onlar bu işə qoşuldular və bir neçə nümunə hazırladıq, onların birini mən elə Xan Qızına Tavan obrazında istifadə elədim. Orada simvollar biraz fərqlidir, günəş simvolu var, butalar biraz fərqlidir, çiçəkli motiflər çox mövcuddur. Bilirsiniz, bu da məncə böyük bir layihədir. Dünyada da təqdim edə bilərik. Qarabağ kəlağayları ayrı bir istiqamətdir. Təbii ki, Şəkimizdə də kəlağay istehsal olunur, Baskalda da, amma indi gələcəkdə Qarabağda da istehsal olunanda nə gözəl olacaq. Oradakı inşallah yurt yuvalarına, evlərinə qayıdan bizim soydaşlarımız kim istəyər bu peşə ilə məşğul olar, kim istəyər bu istiqamətdə iş görər. Yəni, tək ki, biz bu layihələri hazırlayıb təqdim eləyək, sonraki reallaşmağında artıq vətənlərinə dönən vətəndaşlarımız, bizim soydaşlarımız artıq layihələri icra eləyəcəklər. Bu da indi biz bunları fikirləşməliyik ki, gələcəkdə tez həyata keçirdə bilək. Aha, nə gözəl, mən bayaq proqramımızın birinci yarım hissəsini ekranda qeyd elədim ki, 21-ci əsri psixologiya əsri elan eləyiblər və hər şey demək olar ki, bütün orqanizmi idarə eləyən bizim beynimiz və beynimizi idarə eləyən bizim psixoloji durumumuzdur. Xanımlar günümüzdə bəzi, belə deyək də, uğurlar əldə eləsələr belə, bəzi hallarda özlərini çox zəif hiss eləyirlər, bəzi hallarda motivasiyası düşkün hiss eləyirlər, mən bacarmaram, mən eləyə bilmərəm, mənim əlimdən gəlməz deyib çəkilirlər kənara. Amma burada motivasiya və psixoloji sağlam olmağın özünün çox müstəsna rolu var. İstəyərdim elə psixolog olaraq bu mövzuya yanaşmanızı bildirəsiniz ki, xanımlar nə eləmədilər güclü olmaq üçün, xanımlar nə eləmədilər daha da motivasiyalarını artırmaq üçün? Günlər xanım, qadınlarda bir xüsusiyyət var doğuluşdan. Onlar qulaqla hərəkət edirlər. Gərək ki, bir qadın bir işin qulpundan yapışanda ona təkan verən olsun, onu tərifləmək, xoşum gəldi, çox gözəldi, sən bunu bacaracaqsan kimi təkanlar olmasa, onlar istənilən bir işi əlində yarımçıq qoya bilirlər. Və bizim qadınlarda bir-birinə təkan, sevgi azlığı mən hiss etmişdim. Sevgi azlığı İnsanın özünə olan inancından əmələ gəlir. İnsan gərək özünü sevsin, inancını sevsin. O zaman o yolunda mənlə razılaşarsınız, Mütəbər xanımlar. İnsan yolunda çiçək açmalı, əsəpməlidir. O
psixologiya 19-cu əsrin əvvəllərində yarandı. Ondan öncə fəlsəfə idi və din idi. Din bizə nə öyrətdi? Sevməyi, bölüşməyi, yediyin yeməyə qədər, giyindiyin geyimə qədər. Nə gözəl, gözəl bir hissdir, deyilmi? Siz məndən də yaxşı bilirsiniz. Təbii ki, bu indi də mövcuddur. Bu çox çox sayda xanım təşkilatları müxtəlif xeyriyyə məqsədi ilə tədbirlər görürük və bu elə siz dediyiniz bu yanaşmanın bariz nümunəsidir. Bu xeyriyyə məqsədlərinin də çox vacib önəmi var. Bəzi hallarda biz bayaq bu haqda Zeyfira xanım da bir nüans vurğuladı hələ proqramımızın əvvəlindəki. Bəzi hallarda işgüzar xanımlar, biznes sahibi olan sahibkar xanımlar etdiyi yaxşı əməlləri gizli saxlamağa, anonim saxlamağa çalışırlar. Amma bu bəzi hallarda anonim saxlanılmamalıdır. Ona görə ki, hər kəsə örnək olsun. Keçənlərdə mən Günlər xanımın sosial şəbəkəsində gördüm ki, hətta Afrikaya belə yardımlar göndərirsiniz. Bu da sizin bir belə deyə də ürəyinizin gözəlliyindən dolayı gəlirdi, deyilmi? Uşaqlar çox sevir. Bəli, bəli, uşaqlar. Təsəvvür edirsiniz ki, onu mən biraz paylaşan kimi nə qədər adam həmin o təşkilatçının nömrəsini, adresini aldılar və həmin yardım etdilər. Bu sevgi ilə olarsa, bəli, o zaman o örnəkdir. Bəncilliklə, məncilliklə o zaten yerimir. Qadınlar cəmiyyətin qurucusudur. Dünya qadından əmələ gəlir, törüyür. Qadın bir toxum səpicisidir. Bu sevgi ilə olarsa, cəmiyyətdə necə gözəl sevgi ilə adımlayan evladlar, iş quranlar, yayılar, sayımız çoxalar. Mənim yolum budur. Nə edirsənsə sevgi ilə. Öndə olan bir xanımdır. Nə qədər gözəl deyilmi? Bizi də ardıyca aparır, bizi də səsləyir, bizim də ardıyca gedirik, bizə də təkan verir, daha da bilmədiyimizi öyrədəcək. Nə gözəl. Zeyfira xanım, bəli, istəyərdim ki, sizdən bu sualı soruşum. Hansı ki, 2022-ci ildə artıq uzun illərdir, 23 ildən çox fəaliyyət göstərirsiniz Sahibkar Qadınlar İctimai Birliyi olaraq və ətrafınıza çox nüfuzlu, çox işgüzar, uğurlu xanımlar toplaşıb. Demək olar ki, yüzlərlə, minlərlə, 8000-dən çox üzvünüz var, səhv eləmirəmsə, qeyd elədiyiniz kimi. Sırf həmin o ictimai birliyin iş fəaliyyətini 2022-ci il ərzində özünüz özünüzə hesabat verdiyiniz halda necə qiymətləndirirsiniz? Yəni, sizcə ürəyiniz istəyən cür bir il keçdi, yoxsa necə? Gülnar xanım, iş fəaliyyəti olaraq. Hesabat xarakterli deyim sizə ki, sadəcə olaraq biz 2001-ci ildə dövlət qeydiyyatından keçəndə 8 nəfər, 10 nəfər üzvlərimiz var idi. Fəxriyyə xanım düz deyir ki, qeyd olundu. O zaman biz yeni yaranmışdıq. Və yeni yarandığımız vaxtı sahibkarlar idi hamısı. Özəlləşmə proqramından sonra özəl olaraq hər kəs öz obyektini, öz iş yerini özəlləşdirmişdi. Və bir çəti bir vəziyyətdə idi. Bilmirdik neyiniyək. İşin gedişini bilmirdik daha da, sahibkar necə olmalıdır. Və o zaman 2022-ci ildə Cənab Ulu Öndər sahibkarları yığdı prezident aparatına. 2002-də. Aprel ayı, bax, indiki sahibkarlar günü həmin gündən yaranıb. Və sahibkarların çətin bir maqamında bizlə görüşdü. Demək olar ki, biz 8 nəfər idik. O 8 nəfər iştirak elədi orada. Lap arxada dayanmışdıq, 8 nəfər. Zala girən kimi göstəriş verdi ki, qadınlar keçsin bir öncəliyə. Yəni, bu qeyri-adi bir hal idi. Doğrusun deyim, çox böyük nazirlər var idi orada, ictimai xadimlər var idi, eləcə də çox tanınmış sahibkarlar var idi, zavod direktorları və ilaxir. Biz qabağa önə keçəndə, Allah rəhmət eləsin, oğlu öndür, belə başını qaldırdı. O bilirdi ki, mən sahibkar qadınların sədriyəm. Dedi, öndə oturursunuz. Siz çox çətin və bir məsuliyyətli sahəni seçmişsiniz. Öndə oturursunuz. Və inanın ki, bəlkə də sahibkar qadınların fəaliyyətinə, inkişafına, dəstə, nəinki qadınları, ümumiyyətlə sahibkarın o gündən başladı. Və insanlar təşkilatın üzü yazılmaq üçün və bizi axtarıb tapmaq üçün hər kəs yaxınlaşdı. Və orada sevgini görəndən sonra siz bəyəkləri, bizim Gülnar xanım dediyi kimi o sevgi, o məhəbbət, xalqın dəstəyi ilə və istəyi ilə bir mənalı, bəli. Bir mənalı olaraq. 2023-cü ildə. 22-ci ildə isə. Keçdiyimiz, keçəl mən hesab. 20 illikdə. Bəli, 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 bəli. Biz qeyd elədik. Zeyfir xanım, biraz təvəzzükardır. Eyni zaman. Danışın nələr elədik. O illər, yəni mən ilk başlanıcımızı deyirəm, Fəxriyyə xanım, necə yarandı? Və 2021-ci il idi, biz 20 illiyimizi qeyd elədik.
deməli, qeydiyyatdan keçmə 20 illiyimizi. Əslində, indi 23 ildə fəaliyyət göstəririk. Siz inanın ki, mən bu müddət ərzində mən statistikaya müraciət elədim ki, 20 illiyimizdə bizim neçə nəfər indiyənə qədər sahibkar qadına dəstək durmuşuq və o qadınları sahibkarlığa cəlb eləmişik, peşə öyrətmişik. Bizə Qızıl Əllər müəssisəsi Gəncədə yaranıb və Gəncədə eyni zamanda o Gəncə Modalar evinin nəzdində yaranıb, Adolf Qızıl Əllər. Yəni, o sahib vaxtından. İndi isə o statistikaya baxanda biz gördük nə qədər işlər görmüşük. Bu qadınları ətrafımıza yığmaq, mən deyərdim ki, sizə mən elə birinci uğurumuz budur. Aynı gözəl. İllərlə keçdiyimiz yolumuzun ən uğurlusu bu. İnşallah 2023-cü il hər biriniz üçün çox uğurlu il olacağını əminəm, arzuluyorum, inşallah ki də belə olacaq və mən sonda istəyərdim ki, bu sualda səsləndirim sizə və sonda bu sualda cavabını istəyirəm sizdən ki, 2023-cü ildə sizin şəxsi dəb kolleksiyanızı, Fəxriyə xanım, sizin şəxsi dəb kolleksiyanızı biz Şuşada görə biləcəyik mi? İnşallah, inşallah biz Zemfira xanımla bir yerdə dedik. Planlar var. Təbii ki. Çıdır düzündə, Fəxriyə xanım. Təbii ki. Çıdır düzündə. Xahiş edirəm, zamanı mənə də deyirsiniz. Biz də gəlirik. Kollektiv şəkildə Gülnar xanımla birlikdə. Bilirsiniz, bəli, Şuşamızda olmaq hər kəsin arzusudur. Şuşada bir gözəl mədəniyyət tədbiri etmək mədəniyyət işçilərimizin böyük bir arzusudur. Təbii ki. Azadlığımıza qovuşandan sonra Şuşamız, mən Şuşamızda 3 dəfə olmuşam. Birinci dəfə Şuşalılar icması ilə Şuşalı olduğum kimi ata tərəfdən. İki dəfə də Zemfira xanımla bir yerdə. 4 dəfə. Və müxtəlif beynəlxalq tədbirlərdə olmuşuq. Və hər dəfə mən yavaş-yavaş Şuşanı özümdə yenidən kəşf eləyib, dərk eləmişəm. Bilirsiniz, bunun hamısını özündən keçirdib, dərk eləyib, hiss eləyib və sonradan Şuşaya layiq, o gözəlliyə layiq, o təbiyyətə layiq bir tədbir görmək lazımdır. Onu da mən qəlbimdə Şuşanı hər dəfə yenidən kəşf edərək fikirləşirəm və Türk dünyasının mədəniyyət paytaxtı olduğundan biz çalışacaq ki, artıq bu dediyim kimi Kəlağaylılarımızı da göstərək, Qarabağ milli geyim kolleksiyamızı orada göstərək, Masir Dəbin nümunələrini də göstərək və bilirsiniz, Xan qızı Natavanın ruhu bugün şaddır. Bəli, bəli. Biz onu canlandırırıq, biz onu vəsf eləyirik, biz onu yəni təqdim eləyirik. Gənc nəsil, bəli, o heykəlini görüb, o dərsliklərdə var o haqda, amma bir kompozisiya görmək, bir teatrallaşmış bir layihə təqdim etmək, poeziya ilə, musiqi ilə, geyimlərlə bir yerdə, bu da böyük bir hədəfimizdir, istəyimizdir. İnşallah ki, olacaq. İnşallah, inşallah. Mən tamaşaçılardan fərqli olaraq daha şanslıyam ki, sizlə proqramdan sonra da müzakirələrimizi aparacaq, amma çox təəssüf ki, zaman haradan gəldi, necə keçdi, fərqinə belə varmadıq. Çox təşəkkür edirik hər üçünüzə, Zemfira xanım sizə, Fəxriyə xanım sizə, Gülnar xanım sizə zamanınızı ayırdığınız üçün və 2023-cü ildə yalnız uğurlar, yalnız sağlam can arzuluruq hər birinizə. Dəyərli izləyəcəyiniz qonaqlarımızı təkrar böyük məmnuniyyət təqdim eləmək istəyirəm, hansı ki, ölkə çapında gördüyü işlərlə fərqlənən 3 xanımımız studiyamızın qonağı idi, hansı ki, Azərbaycan Sahibkə Qadınlar İctimai Birliyinin sədri, nüfuzlu sahibkar Zemfira xanım Ağayeva və eyni zamanda bizim dəyərli əməkdar incisənət xadimi modeler dizayner Fəxriyə xanım Xələfova qeyd edelim ki, psixologumuz Gülnar xanım Musayeva da öz tövbələrini proqramımıza bizlərə, sizlərə vermiş oldu. Bugünlük bu qədər, özünüzdə müğayyət olun. Xudafiz, gələn həftə inşallah görüşmək ümidilə. Hələlik.